Narkotik maddelerin qanunsuz dövriyəsiyle mübarizə Daxili İşlər Nazirliyinin qarşısında dayanan prioritet məsələlərdən biridir. Bu istiqamətdə intensiv mübarizə tədbirləri mütəmadi olarak devam etdirilir. Təkcə baş narkotiklərlə mübarizə idarəsinin əməkdaşları tərəfindən son bir ayda qaçaqmalçılıq yolu ilə ölkəyə narkotik vasitələr göndərən mütəşəkkil dəstənin Azərbaycandakı üzvlərinə, eləcə də daxildə bu maddelerin satışını təşkil edən şəxslərə qarşı Bakı və Respublikanın digər bölgələrində silsilə əməliyyatlar zamanı 53 nəfər saxlanılıb. Əməliyyatlar zamanı qanunsuz dövriyədən qara bazarda dəyəri 5 milyon manat olan ümumilikdə 240 kilogram, o cümlədən 91 kilogram heroin, 78 kilogram tərkibi psixotrop maddələrlə zənginləşdirilən marihuana, 40 kilogram metamfetamin, 31 kilogram tiryək, kəşiş, qatranı, kokain, eləcə də digər növdən olan narkotiklər, 4560 ədəd psixotrop tərkibli metadon, lirika, rigavalin həbləri, 162 ədəd kultivasiya yolu ilə yetişdirilən habelə, 4635 ədəd yabanı halda bitən çətənək yolu, 1 ədəd odlu silah, çoxlu sayda elektron tərəzilər və narkotiklərin onlayn satışı zamanı istifadə edilən bank kartları çıxarılıb. Bu sahədə başıdarə əməkdaşlarının həyata keçirdikləri sonuncu əməliyyatlar zamanı mütəşəkkil dəstənin üzvləri Arif Ümbətov, Fərid Baxışov, Mirəli Cəfərli və Mirməhərrəm Əzizli saxlanılıblar. Onlardan ümumilikdə 43 kilogram narkotik vasitə və psixotrop maddə olan metamfetamin aşkar edilib. Bu şəxslər İrandan qanunsuz yollarla göndərilən narkotiklərin əsas tədarükçülərindən olublar. Qeyd edilən dövrdə baş idarənin cənub bölgəsində keçirdiyi əməliyyatlar zamanı isə ölkə ərazisində narkotiklərin qanunsuz dövriyəsini təşkil edən daha 5 nəfər Elxas Əliyev, Zaur Salayev, Sabir Şəfiyev, Vüqar Süleymanov və Əhməd Ömərov da tutularaq istintaqa təqdim ediliblər. Onlardan isə ümumilikdə 63 kilogram narkotik vasitə və psixotrop maddə aşkar edilib. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Sonda bir daha vətəndaşlara sosial şəbəkələrdən istifadə edən zaman ehtiyatlı olmağı, xaricdən idarə olunan, şirinlikləndirici vədlər verərək narkokuryerlik təklif edən səhifələrdən uzaq durmağı və belə hallar rastlaşdıqda dərhal polisə məlumat verməyi tövsiyə edirik.